Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar, hər birinizi salamlayıram. Verilişimizin bu dəfəki qəhrəmanı artıq neçə ildir ki, tinçili ilə məşğul olan, ağac əkib becərilməsi, budanması ilə məşğul olan agronom Şirin İlyasovdur. Bu dəfə ilə bağında görüşəcək Şirin bəylə və onların satış mərkəzinə gedəcək. Ağacların sirləri haqqında, ağaclar haqqında hər şeyi sizə danışacaq. Diqqətiniz bizdə olsun. Şirin dayı. Evet, bala. Salam edeki. Aleyküm selam. Necəsiz? Sağ ol bala, hoş gördük. Hemşe siz gelirsiniz. Teşekkür ederim, çok sağ olun. Minnettarım. İş başında sizi gelip gördük ve yorulmayasınız deyirik. Çok sağ olun. Necəsiz? Ehval ruhiyeniz necədir? Her şey yaxşıdır, Allah köməyiniz olsun. Ahval ruhumuz da yaxşıdır, işimlerimiz de yaxşıdır. Əməkdarın bu dəfəki qəhrəmanı 1956-cı ildə Xaçmaz rayonunun Uzunoba kəndində anadan olub. Kiçik yaşlarından ağaclara, bitkilərə qulluq etməyə böyük həvəsi olub. Bu marağı onu Quba Regional Aqrar Elmi Mərkəzinə gətirib çıxarıb. 1985-ci ildən burada mütəxəssis kimi işləməyə başlayıb. Həm söhbətimə niyə bu peşəyə yiyələnmək istədiyin sualını verəndə görün nə cavab verdi. Sənətini sevən bax belə olar. Mən hərbi xidmətdən gələndən sonra Quba rayonunun Qaltan kəndində yaşayırdıq, Çarxaçı kəndində. Orada bizim babamızdan qalan bağımız vardı. İlk dəfə o həvəs məndə, o babamızın bağına baxanda, meyvəsini dərəndə, qulluq eləyəndə orada yaranmışdı. Ağacları budayan zaman diqqət ediləsi məqamlar çoxdur. Məsələn, boy atmaqda olan budaqları elə kəsmək lazımdır ki, tumurcuqlar zədələnməsin. Ağacı budayanda da əsas bağ qayçısına budamaq lazımdır. Niyə görə? Çünki ona görə ki, bağ qayçısı budamağa daha rahatdır. Bağda ikən dedim, mən də bir işlə məşğul olum. Ax, heç yaxşı deyil, Şirin dayı çalışsın, mən də kənarda durum. Tumurcuqdan yarım santı yuxarı kəsə bilərsən. Eyni ilə ikincisindəki tumurcuqdan yarım santı yuxarı. Eyni ilə bu da tumurcuqdan yarım santı yuxarı. Agronomun sözlərinə görə növündən asılı olmayaraq bütün meyvə ağaclarına 3 il qulluq etmək lazımdır ki, ağacın meyvəsi böyük və dadlı olsun. Ağacların budanması əsas noyabr ayından sonra gedir. Hər bir ağacı noyabr ayından sonra budamaq olar. Şirin dayının bağında iş həddən artıq çoxdur. Məsəl var deyərlər, bağa baxarsan bağ olar, baxmazsan dağ olar. Ona görə də tənbəllikdən bir nəticə hasil olmaz. Dayıcan, mən hansı ağaclara başlayayım budamağa? Problem yoxdur, burada görülməli işlər çoxdur. Mənim bəxtimdəndir, hara gedirəm deyirlər, iş çoxdur. Budamaq istəyirsənsə, burada alma ağacları var, gəlib onları budaya bilərsiniz. Yaxşı, buyurun. Bağı hər zaman diqqətdə saxlamalısan, alaq otlarını vaxtı-vaxtında təmizləməlisən ki, otaqdan qidalı maddələri mənimsəməsin, ağacların kökünə və budaqlarına dolaşmasın. Bax, görsünüz, kollar basıb bu şaftalları. Deyəsən, şagirdiniz yoxdur, bu kömək edən yoxdur, sizə bir gəlib baxsın. Yox, köməkimiz var, biraz açıqda, biraz çatdırmaq olmur, onunla əlaqədardır, çoxdur. Bax, belə kollar olarsa, məsələn, kimisə həyətində var şaftal ağacı və belə ağacları kollar, belə deyə, sarmaşıqlar dolanıbsa. Necə olmalıdır, təmizlənməlidir, yoxsa elə problem olmur? Həmən bu sarmaşıqlar alaq otlarıdır. Alaq otları, yəni. Bəli, bəli, bu alaq otlarını təmizləyib, ondan sonra onu budamaq lazımdır. Ən çox qayğı tələb edən ağaclar isə yaşlı ağaclardır. Onları necə deyərlər cavanlaşdırmaq üçün xüsusi qaydalar var. Ən çox çətinlik, budanması çətin olan yaşlı ağaclardır. Yaşlı? Bəli, yaşlı ağaclardır. Ona görə ki, yaşlı ağacları budananda biraz onlara dərin budama deyilir. Dərin budama aparmaq lazımdır ki, həmən ağacı cavanlaşdırmaq məqsədinə cavanlaşdırmaq üçün. Ancaq daha çox ömrü olmur da. Ona görə hər bir çürüməyə meyillidir. Hər bir ağac ildə budanmalıdır. Hər il. İndi bağda başa düşürəm, ağac olar, amma belə kənara palçıqdan çıxarılıb, torpaqdan çıxarılma bir ağac olmalıdır. Da bunu əkmək üçün nəzər tutmuşsunuz, yoxsa elə kimsə çıxarıb atıb bunu? Xeyr, onu əkmək üçün nəzərdə tutmuşam. Nə ağacıdır bu? Alça ağacı.
alça ağacıdır. Aha. Ordubad alçası deyilir. Hemen çok bu alçanın sortu çok tatlı lezzetli olur. Ağac olur. Onda gəlin bunu bu bağda əkə bilirsiniz niyə görə? Qoy elə bizim adımızdan, verilişimiz adından qoy bunu əkək və ha, problem yoxdur. Meyvəsi olanda böyük məmnuniyyətlə. Böyük məmnuniyyətlə əkə bilərəm. Meyvəsini göndərərsin də. Başdır. Çox sağ olun. Həmin bu ağacı əkməmişdən qabaq biz birinci bunun kök sistemini yoxlamalıyıq. Yəni ağacın sağlamlığını bilmək üçün onun kök sisteminə yoxlayırıq. Bu qalın kökləri qayçını kəsib görürük ki, bəli, bu hissə ağdır. Əgər burada qaraltı olsa, qaralmış olsa, значит o ağacın kök sistemində çürümə gedir. O ağac xəstə ağac olar və əkilən ağacımız sağlam olmaz. Ona görə də birinci bu qalın köklərin uç hissələrini bağ qayçısı ilə kəsirik. Demək, bu ağac komissiyadan sağlam çıxdı. Sağlam əkilməyə tam yararlıdır. Bu ağac uca əkilməyə tam yararlıdır. Eləsə bunu siz saxlayın, mən bel gətirim və yer qazaq və başlayaq ağacı əkməyə. Şirin da ümumiyyətlə ağac əkərkən nəyə fikir vermək lazımdır? Yer gəlmiş ki, harda qazayım bunu? Burada. Hələ burada qazıya bilərsiniz. Aha. Ağac əkəndə onun üçün birinci çala qazmaq lazımdır. Çalanı qazıyanda 60 santi dərinliyində dövriyəsi, dairəsi və dərinliyi də 60 santi olmalıdır. Çala hazırdır. Bəli, çala hazırdır. Ağacımız da əkmə qaydasına hazırdır. Biz həmin ağacı çalaya qoyanda onun calaq hissəsinin, göz calağı vurulan hissəsinin həmin hissəni gün çıxan tərəfə olmaq şərti ilə ağacı qoyuruq çalaya. Dayıcan, bəs o xanım kimdir? Həmin xanımdır, mənim həyat yoldaşımdır. Burada gəlib artıq, biz bəli, başımız qarşıq burada işə. Burada calaq işi deyə, alaq işlərindəki o aparır. Aha, onunla məşğul olur. Onda dayıcan, siz elə başlayın əlinizə. Problem yoxdur. Bak qayçısı olmuşkən, siz bunları belə deyə, budamanla məşğul olun. Mən də gedim xanımın yanına. Başlayaq, biz orada söhbətimizi davam edelim. Problem yoxdur, iş çoxdur. Vaxt yoxdur, buyurun. Şirin bəyin həyat yoldaşı Minarə xanım onu tək buraxmır. Bağa gələrək yoldaşına kömək edir. Alaq otlarını təmizləyir, ağaclara calaq vurur. Mən burada vuran calaqlarımı baş hissələrindən kəsirəm. Ki, inkişaf aprel ayında 5-ində, 6-sında buradan kəsəcəm. Səcil lentimi kəsəcəm bu hissədən lenti. Sarğını açıram. Ay xanım, mən sizə bir söz deyim. Niyə görə siz belə deyək də başlamısınız bu işlə məşğul olmağa ki, mən də bağçılıqla məşğul olacağam. Çünki çox az rast gəlinir də xanımların belə deyək ki, bu işlə məşğul olmasa. Yoldaşım sizi məcbur elədi ki, yox, mütləq sizlə mənə kömək eləməlisiniz. Yoxsa sizin öz içinizdən gəldi ki, mən də sənə kömək edim, ay kişi, gedib tək orada işləməyin. Yox, mən özümün içindən gəldi. Özüm elə bu işi balaca vaxtımdan da papamın dalınca gezirdim, calaq vururdu papa. İndi burada da gördüm ki, calaq şey rahatdır. Burada da həyat yoldaşınızla bir yerdə gedirsiniz. Həyat yoldaşımla önce dedim ki, həyat yoldaşım, mən bu işi bacararam. Həm sarıyə də bilərəm, həm calaq da vura bilərəm. Ay Minarə xanım, heç elə vaxt olub ki, Şirin bəy işinizi bəyənməsin? Cavabı isə belə oldu. O həmişə mənə gəlir, işimi bəyənir. Mən elə onun işini bəyənmirəm. Aa, niyə? O mənə deyir ki, tum da əkirəm. Strifikasiya, 6 ay strifikasiya qoyuram. Onu sonra əkirəm. Əkirəm mart ayında. Ayında, nə təyidim sənə? Fevral ayında. Fevral ayında gün olsa tumumu əkirəm. Ki, cücərməsin də evdə. Cücərmə gidirək istəyir. Aha, bəli. Hə, ona görə onu əkirəm. Əkəndə mənə deyir ki, tumu tük qalın. Çıxan olanda, çıxmayan olanda ceylər içindən. Aha, bir-birini əvəz edəsin. Əvəz edər, o seyrəkləşdirər o da tumu içindən.
Deyirəm, yox, hələ seyrək tökək, avqust ayında calağa çatsın. Minarə xala, siz işinizdən eləməyək. Bax, bu vurduğunuz calaqlar, əkdiyiniz ağaclar inşallah bol məhsul versin. Təşəkkür edirik sizə. Çox sağ olun. Mən də gedim görüm Şirin dayı hardadır burada. O da iş görür. Onunla birlikdə gedəcək bir satış mərkəzinə. Orada da ağaclar haqqında söhbət edəcək, qiymətlər haqqında. Uğurlar sizə. İşinizdə olun. Sağ ol. Çox sağ ol. Aqronom ilə bağda işimizi yekunlaşdırıb gedirik tinglərin və gül kollarının satış mərkəzinə. Satış mərkəzində 3000 ədəd müxtəlif gül kolları, 1500 ədəd isə qarağat və moruq kolları var. Ağaclara nisbətən gül kolları şaxtaya bir o qədər də dözümlü olmur. Mütəxəssis onları xüsusi şəraitdə yetişdirib ki, şimal bölgəsinin soyuq iqliminə uyğunlaşsın. Bunlar tam hələ bu zonanın iqlim şəraitinə uyğunlaşıb, bunların bu qabın içindəki bu torpaqdır, qumdur, orada biz qum tökmüşük, qumdur, meşə torpağıdır, bir də ki, yanmış peyindir, üçünü qarışdırmışıq. Qumdur ki, həmən onu isti saxlayır, həmin kəsdiyimiz kilindir ki, o qumun içində kalüs bağlayır, yəni ki, kök. Kalüs bağlayır, ona görə də o şaxtadan qorunur, onu şaxtadan həmən qum qoruyur, istilik verir ona, kalüs bağlayır, ona görə də şaxtada məhv olmur. Bəs görəsən ağac tinglərinin və gül kollarının qiyməti neçədir? Bir dənə gilas meyvə tinginin qiyməti 4 manatdır. Qalan o biri tinglər isə şaftalıdır, heyvadır, gavalıdır, alçadır, vişnədir. Bunlar 2 manatdır deyərində. Almadır 2 manat, armud 3 manat, sonra tut tingləridir 5 manat. Dayıcan, bax, bu günlər mən sizə köməklik göstərdim və ağac əkdi, ilk dəfə idi budama ilə məşğul olurdum və gəldi burada da ilə gül kollarından, ağacların satışından bu barədə geniş məlumat verdi tamaşaçılara. Sizə təşəkkürümüzü bildiririk. Mən də öz növbəmdə sizə təşəkkür edirəm. Çox sağ olun. Mənim bu köməyim, belə deyək, şagird kimi sizə kömək göstərdim. Necə idi, yaxşı deyək? Çox yaxşı, laf əla, çox gözəl bəyəndim. Çox yaxşı. Təşəkkür edirik. Çox sağ olun, mən də çəkəcəm. Belə əziz tamaşaçılar, görüşmək ümidi ilə sağ olun, salamat qalın. Bugün biz ana dilimizdən danışacağıq.